Dövlət satılmada daha çox qanuna uyğunluq və şəffaflıq, özəl sektorda isə sürət, nəticə və məsuliyyət prinsipləri işləyir, bildiyimiz kimi. Dövlət sektoru prosesin düzgünlüyünə, özəl sektoru isə nəticənin səmərəliliyinə fokuslanır. Bizim məqsəd ən ucuz təklif deyil, ən ağırlı təklif seçmək üçün də qururuq. Dövlət satılmada isə sistem tam fərqlidir. Orada əsas rəqabət, prinsip şəffaflıq və bərabər rəqabəti aparmaqdır. Ən böyük fərq isə özəllə dövlət satılmada fərq ondan ibarətdir ki, özəl sektor nəticəni, dövlət sektoru isə prosesi qorumağa çalışır. Biz bilirik ki, tikinti sektoru həm yüksək kapital tələb edən, həm də çoxşaxəli idarə etmə bacarığı istəyən bir sahədir. Problemlərimiz yəqin ki, bu sektorda çalışanlar təsdiqləyər, kadr problemidir. Çox da xüsusilə Qarabağ layihələrində görülən çətinliklər ən çox da işlərin qısa müddətdə böyük iş həcmləri tələb olunur ki, bu da keyfiyyətə birbaşa təsir edir.